Qardaş sual verir ki, səcdədə dua eləmək şərt ki ərəbcə olsun və sual verir. Yalnız necə fərz namazda xüsusən. Yaxşı. Məs niyə nafilə yox? Bu eşitdiyimə görə nafilədir. Özündə də. Nafilə vacibdir də. Yox, bax. Yəni fərz namazda Azərbaycanca dua eləsəm səcdədə. Namaz batildir? İnşallah fərzdə. Hə. Fərzdə inşallah. Hə. Batildirsə nafilə niyə batil olmur? Yəni belə deyək də, fərzlə nafilə arasındakı fərq nədir? Yəni baxın. Bəli. Şəri cəhətdən bayaqla qeyd elədim. Tutaq ki qiyam. Dedi ki, fərz namazında rukundur. Səcdədə rukun deyil. Fərq var. Fərz namazında iqama deyilir. Sünnədə deyilmir. O fərq var, hansı fərqlər? O fərqlər ki, şəri cəhətdən qoyulub bu fərq. Amma məsələn, fərzi pozan bir şey nafiləni də pozur. Məsələn, fərzdə qəsdən yemək nafilədə də eləsən pozacaq. Fərzdə qəhqəhə ilə gülsən, yəni namazı nə ki batillidir ha. Fərzi nə ki batillidir? Nafilə də o batillidir. Yəni heç belə bir yəni yoxdur ki, bu şey fərzi batillidir. Nafilə batilləmir. Ona görə kim deyirsə ki, fərz namazında Azərbaycanca dua etmə. Yəni öz dilində, burada söhbət Azərbaycan dilindən gedmir. Öz dilində, səcdədə və ya salamlardan qabaq təşəhhüddə. Bu nafiləyə aiddir, bu sözü demək üçün dəlil lazımdır. Əgər bir şəxs sözü ilə bunu nafiləyə xaslaşdırırsa, dəlil lazımdır. Biz oturmağı nafilə üçün elədiksə, bunun dəlili var. Hə, biri desə ki, ehtiyatən belədir, yox, ehtiyatən heç kəs istəməz ki, qıldığı nafilələr batıl olsun. Bu boyda nafilə qılıram. Yəni, ehtiyatən insan dəxli yoxdur. İbadət ibadətdir. Ehtiyatı bunda da götürsən, onda da. Kim istəyər ki, qıldığı nafilələr batıl olsun? Aydındır? Əslində, onlar Azərbaycanda dua eləmək. Problem yoxdur. Bəli. Bəzi alimlər, o alimlərdən də İmam Əhməd Rəhməhullah. İmam Əhməd Rəhməhullah o rəydə idi ki, xüsusən də biz bilirik ki, namazda xüsusən iki yerdə dua eləməkdə azadsan, rahatsan. Bir səcdə Allah Rəsulunun bu hədisinə görə. Bu hədisinə görə ki, səcdə qulun Rəbbinə ən yaxın olduğu andı və orada Rəbbinizə duaları çoxaldı. Yaxşı. Ərəb dilində nəyi oxumaq fərzdir namazda ki, onsuz namaz batıl olar. Bir, surələr, çünki Quranın həm mənası Allahdandır, həm də ləfsləri. Dəxli yoxdur. Fərz və ya nafilə. Burada deyə bilmərik ki, fərzdə ayıddır, nafilədə yox. Nafilədə də öz dilində bir ayəni oxudun, namaz batildir. Bir də sünnədə gələn zikirlər var. Ha? Məsələn, Subhanək Allahumma və bihamdik, Subhan Rabbiyəl azim, o vacib olan. Sünnədə gələn olan zikirləri öz dilində etməyin də caiz deyil. Niyə? Çünki bu sünnədə bu ləfslə qəlib. Subhanə Rabbiyəl ələ. Vacibdir ki, bu ibarəni, üç ləfsi, burada üç dənə kəlmə var, bu cür deyəsən. Tək surələr qox. Həmçün sünnədə gələn bu zikirlərdə. Amma savayı, hansı ki şəriyyət sənə ixtiyar verir ki, səcdədə duaları çoxald. İstədiyin duanı eləyə bilərsən. Həmçinin salamlardan qabaq təşəhhüddə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur. Dörd şeydən Allaha sığındın. Allahumma inni a'udhu bika minəl azabi cəhənnəm və min azabil qabr və min fitnətil məhya vəl məmət və min şərr fitnətil məsihid dəccəl. Dörd şeydən Allaha sığındın. İstədiyi Allahdan istə. Azadsan. İmam Əhməd rəhməhullah deyib ki, yəni sünnədən istədiyi et. Şeyx Albani də bunu deyir. Bu, inşallah, racih rəy deyil. Güclü rəy deyil. Çünki, düzdür, İmam Əhmədin bu sözü İmam Əhməd üçün üstünlüyüdür. Və bu, İmam Əhmədin sünnətə bağlılığını göstərir. Ki, Allah Rəsul dedi ki, istədiyin duanı seç, yəni sünnədə gələnlərdən. Amma bunu hasırləmək, bağlamaq ki, məhz sünnədə gələnlər dəlil yoxdur. Çünki Allah Rəsulu azad bıraxıb. Hətta hədislər var ki, dörd şeydən Allaha sığındın,
Allah'dan istediğini isteye bilirsin. Açıq aydın hadisler var. Ve biz sahabelerin emellerine baksaq, biz bunu görürük. Mesela Peygamber sallallahu aleyhi ve sellem girdi məsələ, gördü ki bir sahabe dua edir. Yani sahabe Peygamberden öğrendiği yok. Özü istihadı ile salamlardan qabaq, təşəhhüddə dua edir. Allahümme inni es'aluka ya Allahul vahidul ahadus samadul lezi lem yelid ve lem yulad ve lem yekullahu kuffan ahad. Allah Resulü dedi ki, Allah'ın əzəmətli isimleriyle Allah'tan istiyor. Allahümme inni es'aluka, Allah'ım senden istiyorum bu adlarınla. Deyir, o Allah'tan bağışlanma istesə, Allah'ın bağışlayacak. O da deyir ki, Allahümme en tağfir ali zunubi inneke entel gafur rahim. Günahlarım bağışlamağı istiyorum. Çünkü sen bağışlayan ve rahimlisin. Bu sahabi özü eləyirdi bunu. Bu yoktu ki Peygamber sallallahu aleyhi ve sellem feilinde gelsin. Ve Allah Resulü gördü ki bir sahabe dua edir. Allah Azze ve Celle'nin güzel isimleriyle. Ya Mennan, Ya Bediye As-Semavat Vel-Ard, Ya Zencelal Vel-İkram, Ya Hayyu Ya Qayyum. Dedi ki Allah'tan ne istese versin. Dedi ki İnni es'alukel cennete ve a'udhu bike minenler. Özü istihad da özü eləyir. Ve sahabelerin emellerine bakan onlar en çok dualarını ne deyilirdi? Salamlardan qabaq təşəhhüddə. Hatta istiharədə. Zadul Ma'adda baxın. İbn-i Qayyim Rahimallah deyir Şeyhul İslam'dan soruşdum. İstihara namazının duasını salamları verenden sonra el açım dua edeyim namazdan sonra yoksam salamlardan qabaq təşəhhüddə istihara nədir? Bunu ərəbcə eləyirsən. Öz dilində eləyirsən. Sən bir də işin düzəlməsini istəyirsən. Məsələn, ev alqı satqısı. Dünya məsələsidir. İbn Teymiyyə rəhməhullah deyir ki, təbii ki namazın içində edilən, çölündə edilənlər əfsəldir. Sən bu ərəbcə eləməyəcəksən ki, ev məsələvi. Öz dilində eləyəcəksən. İstəyirsən ərəb ol, istəyirsən fars və ya türk. Onda o öz ərəb ərəbcə dilməlidir. O şərt deyil. O mövzədə olanı özün deyirsən. Yox, ona görə biz dərslik istixarəsən ki, istixara duası Peygamber evet, sana demişti ki, sağ necə mən sizə örgətmişəm, elə də deyilməlidir. Yəni ki, o başqa dildə deyilsə, o kəlməni demirəm də. O, yəni o sözlər mənim dilim üçün və mənim üçün ziyancı, məni ondan uzaqlaşdır, məni onun daha yaxşı ilə əvəz et. O sözlər ərəb dilində vacib dilmək yoxsa özür dilə deyilmək. O bərabər, necə ki, Peygamber salsam demişdi ki, sahabələrində ki... Ola bilər. Necə mən sizə Quranı öyrətmişəm, bu duanı sizə öyrətdirəm. Ola bilər. Hə. Ki ona görə o vacibliyi göstərir ki... Ola bilər. Hı. Yəni o qayıdır o məsələyə ki, bayaqla dediyim sünnədə Peyğəmbər sallallahu əleyhi və səlləmin öyrətdiyi zikirlər onun ərəbcə deyilməsi lazımdır. Bir də istixaranı ərəbcə demək lazımdır. Duanı. Duanı, fəqət o yerini özündə qeyd elə, həmin yeri. Şərt deyil ki, ərəbcə gedib öyrənəsən. Bilirsən, olmamalıdır. Sən özün istədiyin, məsəl üçün... İş məsələ və o iş sözü uca Azərbaycan dilindən ondan danışa. Amma dua gəlir ki, duanı özün ərəbcə. İnşallah kitabdan. O mötəzədə olan özün. Və İbn Məsudun məsələn duası salamlardan qabaq eləyərdi. Allahumma a'inni ala zikrika və şükrika və husni ibadətik. Allahım, gözəl ibadat və sənə zikir və şükür üzərə mənə kömək elə, yardım elə. Və bu ən gözəl dualardandır. Hətta özündə bir çox faydaları ehtiva edən duadır. Və kiçik kəlmələrlə Allahdan çox şey istəməyi göstərən dualardandır. Necə ki, Allahumma innaka afuvvun tuhibbul afva fa'fu anni. Allahım sən bağışlayan, sən bağışlamağı sevənsən, mənə də bağışla. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem Ayşə anamızı görəndə ki, duada uzunçuluq eləyir, dedi, qısa və gözəl olan kəlmələri seç. Və bu da o duaların misalındadır. Demək ki, Allahumma a'inni ala zikrika və şükrika və husni ibadətik ləfsi qısa olsa da özündə böyük xeyirləri ehtiva edən duadır. Ki Allahım, sənə gözəl ibadət, zikir və şükür üzərə mənə kömək elə. İxlasla.com saytı tərəfindən təqdim olundu.